Hoş gördük hər birinizi, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir. Bugün də gündəmimizdə çox maraqlı bir mövzu var. Düşünürəm ki, bu hər birinizin diqqətini çəkəcək. Çünki sosial şəbəkələr və YouTube kanalları o qədər yalanla doldurulub ki, onların bir-bir ifşası, həqiqətlərin üzə çıxarılması artıq sosial tələbə çevrilib. Biz də təbii ki, üzərimizə düşən vəzifəni yerinə yetirmək üçün bir vətəndaş olaraq özümüzdə mənəvi borc hesab edirik ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasında və Milli Şurada birləşmiş dələduzların yalanlarını, şərlərini, böhtanlarını ifşa edək, həqiqətləri ictimaiyyətimizin diqqətini təqdim edək. Elə bu xüsusda istəyirəm ki, özünü Milli Şuranın sədri kimi aparan, Azərbaycan Xalq Cəbhəsi Partiyası və müxalifət düşərgəsinin axsaqqalı kimi qələmə verən, eləcə də Əli Kərimlinin məsləhətçisi və eyni zamanda böyüyü kimi tanınan Cəmil Həsəninin dələduzluğu və yalanları haqqında sizə danışmaq istəyirəm. Son günlər Cəmil Həsənini həddən artıq aktivləşir. Səbəb nədən ibarətdir? Bəhanə olaraq Əli Kərimlinin güya interneti kəsilib, Əli Kərimli ilə heç bir əlaqə yaradıla bilmir və bu səbəbdən də Milli Şuranın dələduz sədri kimi Cəmil Həsənli ortalığa atılıb və sosial şəbəkələri yalanla doldurmağa çalışır. Gəlin bir-bir onun yalanlarını ifşa edək və cəmiyyətimiz də görsün ki, sözün həqiqi mənasında bu Cəmil Həsənli kimdir. Ötən gün sosial şəbəkə hesabında Cəmil Həsənli bir məqalə yazıb. Həmən məqalədə o, bugünə qədər hər hansısa bir cinayət hərəkətinə görə, cinayət əməlinə görə həbs olunmuşlara yalanla bəraət qazandırmağa cəhd göstərib. Başlayıb Tofiq Yaqubovla. O deyir ki, güya Tofiq Yaqublu günahsızdır və əsasız yerə həbs olunub. İndi özünüz təsəvvür edin ki, Tofiq Yaqublu küçənin ortasında başqasının maşınını vurur, ona maddi və mənəvi zərər vurur, bunun ardınca düşür aşağı, zərər vurduğu maşının sahibini, onun həyat yoldaşını küçənin ortasında vurur, döyür, əlindəki vint açanla onlara xəsarət yetirir və daha sonra heç nə olmamış kimi sosial şəbəkələrdə toz duman qaldırır ki, mənə qarşı təxribat olur. Təsəvvür edin ki, bu dırnaq arası professor iddia edir ki, Tofiq Yaqublu günahsızdır. İndi özünüz təsəvvür edin, küçənin ortasında kimisə maşını vurursan, sonra həmin maşının yiyəsini döyürsən, xəsarət yetirirsən və bundan sonra da deyirsən ki, mən günahsızam. Axı, bu nə məntiqdir, bu nə düşüncədir? O zaman gəlin başqa bir şey təsəvvür edək. Əli Kərimli həyat yoldaşı Samara xanımla yol gedir. Mən də maşınımla gəlib onun maşınını vururam, düşürəm aşağı, Əli Kərimli salıram təpiyin altına. Şapalağın təpiyin biri bir qəpikdən. Daha sonra əlimə alıram vintaçanı, Əli Kərimlini orada deşik-deşik eləyirəm. Hətta onun həyat yoldaşına da bir-iki dəfə əl atıram, vururam. Və bundan sonra sosial şəbəkələrdə dostlarımı, tanışlarımı ayağa qaldırıram ki, mən günahsızam. Və başlayırlar mənim haqqımda bir siyasi məhbus oyunu aparmağa. Baxın, məntiq burada hardadır? Əgər sən cinayət törətmisənsə, xuliqanlıq əməli etmisənsə, sən cəzanı almalısan, sən hüquqi dövlətdə yaşayırsan. Və bunun cəzası da olmalıdır. Bu məntiq bir də onu göstərir ki, Tofiq Yaqublu cinayətkardır və əsaslı olaraq da həbs olunub. Cəmil Həsənli daha sonra Səlyanın məşhur bir dələduzu var, onun haqqında da yazıb. Nəqarası professor iddia eləməyə çalışıb ki, Ərzamin Salayev adlı bir cəhbə dələduzu, o da siyasi məhbusdur, onun da günahı yoxdur və günahsız olaraq həbs olunub. Bir məqamı burada qeyd edeyim ki, Cəmil Həsənli Ərzamin Salayev haqqında danışarkən deyib ki, xalqın namusunu qorumağa çalışan Ərzamin Salayev. Belə bir ifadə işlədim. Öncə onu qeyd edim ki, hörmətli dırnaqarası professor başa düşsün ki, xalqın namusu dedikdə bu xalqın vətəni nəzərdə tutulur. Ərzamin Salayev kimdir ki, bu xalqın namusunu qorumağa çalışsın? Bu, həmin Ərzamin Salayevdir ki, gəncliyində
xalqın namusu hesab edilən vətənini qorumaqdan qaçıb, fərarı olaraq qeydə alınıb və 11 il həbs yatıb. Bunu hamı bilir. Bu Əlzamin Salayev necə oldu birdən-birə belə qeyrətə gəldi və başladı xalqın namusunu qorumağa? Əlzamin Salayevi bugün də Səlyanda balıq kontrabandasının üzvü kimi tanıyırlar. Onun dayısı da, əmisi də tanımıram, Sevindik Səfərov. Ona arxalanaraq Səlyandan Bakıya qanunsuz olaraq balıq qaçalmaçılığı ilə məşğul idi. Balıq satırdı, cinayət törədirdi. Bu günlərə qədər hətta o, narkotik satışı ilə də məşğul idi. Cəmil Həsənli bu dələduzu cinayətkarı necə bizə bir mənəvi nümunə kimi təqdim edə bilər? Narkotik satışından danışmışkən bir haşiyə çıxmaq istəyirəm. Bu narkotik məsələsi Azərbaycan Xalq Cəbhəsi Partiyasında adi bir haldır. Əlzamin Salayev da narkotik satır, onun pulundan Əli Kərimliyə gətirir. Cəlləbad rayon təşkilatının sədri olmuş Təzəxan Mirələmli də narkotik satır, onun pulundan gətirib Əli Kərimliyə verir. Əli Kərimin sürücüsü Paşa Umudov da narkotik satır, onun pulunu gətirir Əli Kərimliyə verir. Əli Kərimin müşaviri olmuş Qabil Məmməd Rızayev də evlərə girir, oğurluq edir, onun pulunu gətirir Əli Kərimliyə çatdırır. Yəni görünən budur ki, İstər Əlzamin Salayev olsun, istər Tofiq Yaqublu olsun, bunlar dələduzlardırlar, xuliqanlardırlar. Onlar əməlləri ilə cinayət törədirlər və siyasi mənsubiyyətlərini göstərməklə özləri haqqında bir siyasi məhbus, siyasi qəhrəman obrazı formalaşdırmağa çalışırlar. Mən bütün bu məqamları ona görə çılpaqlığına qədər deyirəm ki, əziz izləyicilərimiz, siz yalanlara inanmayasınız. Biləsiniz ki, Cəmil Həsənli nə qədər ahıl yaşında olsa da, o da bir dələduzdur və informasiya dələduzudur. O dezinformasiya yaymaqla sizləri çaşdırmağa çalışır. Təsəvvür edin ki, Cəmil Həsənli yazısında bir qrup dələduzun, xuliqanın adını çəkir və sonda utanmadan onları namuslu gənclər adlandırır. Birincisi, dövlətin qoyduğu qaydaları pozan şəxs necə namuslu ola bilər, bu anlaşılmır. Xüsusilə Əli Kərimin ətrafında olanlar, onun ailəsinlə bağlı əlaqələri olanlar, tez-tez evinə girib çıxanlar birbaşa Əli Kərimdən təlimat alıblar ki, karantin qaydalarını pozsunlar, polisə qarşı müqavimət göstərsinlər, itayətsizlik göstərsinlər və beləliklə də özlərinin həbsi üçün zəmin formalaşdırsınlar. Təbii ki, qanunu pozacaqsansa, hüquq mühafizə orqanları sənin cəzanı verəcək. Amma bunu siyasiləşdirmək artıq özü də bir növ siyasi dələduzluqdur. Nəysə, qaydaq mövzumuza. Cəmil Həsənli bir qrup dələduzun adını çəkir və sonda deyir ki, bunlar namuslu gənclərdirlər. Biz dəfələrlə demişik ki, istər Əli Kərimli olsun, istər Cəmil Həsənli olsun, istər Sevinc Osman qızı olsun, Qənimət Zahid olsun, ayrı seçkilik yaratmayın. Bu, heç də xoş olan bir şey deyil. Sizin sözlərinizdən belə çıxır ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasında olan 1-2 nəfər gənc namusludur, qeyrətlidir. Yerdə qalan, Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü olmayan 9,99 milyon nəfərlik Azərbaycan xalqı, gəncləri namussuzdur, qeyrətsizdir. Siz bilirsinizmi bu nə deməkdir? Cəmil Həsənli axsaqqal olsa da, ahıl yaşında olsa da, Paşa Umudov kimi bariqaları cəmiyyətimizə nümunə kimi göstərməməlidir. Mən Umudov Paşa Balamirzaoğlu hal-hazırda Bakı şəhərində yaşayıram. 2013-cü ildən Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü, 2014-cü ildə partiyanın Nizami rayon şöbəsinin sədri, həmən ilin axırlarında Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlinin sürücüsü işləmişəm. 5 ildir təxminən marixuana istifadəçisiyəm. 15 oktyabr tarixində yaşadığım əraziyə yaxın bir yerdə polis əməkdaşları məni saxlayıb, üstümə baxış keçirilən zaman video çəkilişlə, vəkilin iştirakı ilə üstümdən 3 büküm qurudulmuş marixuana çıxdı. Heydər Qoyrun Müsəyyəb oğlu 2 il, 3 ildir ki, marixuana qəbul edirəm. Bir neçə dəfə 10 manatdan xoşadın, nə iş olmuş? Mən Quliyev Rauf Akifoğlu 2 ildən artıqdır ki, arada bir marixuana çəkmişəm. Xətai rayonunda Paşanı tanıyıram.
4-5 ay bundan qabaq bir iki dəfə o marihuana gətirib biz bir yerdə çəkmiş. Mən Məmmədov Mayıs Zöhrəb oğlu hal-hazırda yaşayıram köhnü günəşlidə. Nəşə çəkən adamı paşa gətirib gəlib. Ondan alıb istifadə eləmişəm. Yaxud da ki, götürək Salih Rüstəmlini. Salih Rüstəmli uzun müddət Rusiyada quldurluqla məşğul olub. Quldurluqdan qazandığı pulun da hər ay 30 min dollarını Əli Kərimliyə göndərib. Bu barədə faktlar var. Necə oldu ki, Salih Rüstəmli birdən-birə gəldi, vicdanlı və namuslu bir vətəndaş oldu, dost oldu? Vidadi qəbul edib mənim vəsait kimi verirdi Bakıda. Ya Aqil götürürdü ondan, götürürdü, ya Aqil Əlmərim, ya da Ruslan Nəsirlə. Ruslan Nəsirlə. Olur ki, Babək də götürürdü. Bəs qənimət sahədə nə qədər vəsait göndərilirdi? 2000-2500 belə göndərirdi. 2500 nə? Dollar. Bəs Bakıya göndərilən vəsait nə qədər idi? Bakıya da göndərilən olurdu 15-20 min. Ayaq bildiriz 20-30 min. 20-30 da olurdu da, 20-30. Hansı pullardı? Dollar. 20-30 nə? Min. Geniş ifadə edəndə fikrinizi. Bakıya nə qədər vəsait göndərilirdi konkret? 20-30 min dollar. Doğru. Vəsait kimə çatırdı son nəticədə? Mən vəsaiti yazırdı ki, Əli Kərimli yazdı ki, sağ ol, bəy çatdı. Harada, hansı formada yazdı? WhatsApp-da. Yaxud da ki, Aqil Məmmədov kimi ruhi xəstələri cəmiyyətə normal insan kimi təqdim edib, üzərindən siyasi oyun qurmağa ehtiyac yoxdur. Bu adam həqiqətən ruhi xəstədir. Və əgər ruhi xəstə deyilsə, o arayışı hardan idi, arayışı üzə çıxdı onun. Apardılar ruhi xəstələr dispanseriyə yerləşdirdilər. Tutaq ki, lap qəbul elədik, bu adam ruhi xəstə deyil. Bu adam gündəlik olaraq kardon satmaqla ailəsini dolandırır. Bir kardon satmaqla əlindəki 500 manatlıq telefonu ala bilərmi Aqil Məmmədov? Suala cavab verməlidir Cəmil Həsənli, Əli Kərimli. Lap tutaq ki, qəbul da etdik ki, Aqil Məmmədov ruhi xəstədir. Siz ruhi xəstəni onun hissləri ilə, mənəvi həyatı ilə oynayıb özünüzün siyasi oyununuza alət etməlisinizmi? Bəs hanı sizin vicdanınız? Hanı sizin mənəviyyatınız? Bütün bu təhlillər və demədiyim bəzi qaranlıq məqamlar da onu göstərir ki, Cəmil Həsənli yazdıqlarında heç də səmimi deyil. O, həddən artıq radikallaşmış və siyasi duyğular yenilmiş birisidir. Cəmil Həsənli bugün bizim cəmiyyətimizə ruhi xəstələri, dələduzları, xuliqanları, cinayətkarları nümunə kimi təqdim edirsə, bunun özü də bir dələduzluqdur, özü də bir cinayətdir, özü də bir xuliqanlıqdır. Ümumən qəbul edirik ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası cinayətkarlarla doludur. Öz arvadını döyən, ona işgəncələr verən, qızının dizini sındıran, həyat yoldaşının barmağını sındıran Fuad Qəhrəmanlı AXCP-dədir. Həyat yoldaşını ölümcül döyüb, sonra boşayıb bugünə qədər aliment verməyən, aliment vermədiyi üçün də dəfələrlə 10 sutka, 15 sutka yatan Ayaz Məhərəmli də Azərbaycan Xalq Cəbhəsi partiyasındadır. Qaynanasını şantaj eləyib, onun malını mülkünə həyata keçirən Gültəkin Hacıbəyli də bu Milli Şuradadır. İki uşağını götürüb həyat yoldaşını aldadıb, Amerikalı bir kəşfiyyatçı ilə Amerikaya qaçan Sevinç Osman qızı da Azərbaycan Xalq Cəbhəsi partiyasındadır. Xocalı soyqırımı günündə 26 fevralda 3 palma saunasında ədəbsiz bir formada tutulan Qənimət Zahid də Əli Kərimlinin yanındadır. Axı siz bütün bunları bilə-bilə bu dələduzları, xuliqanları, cinayətkarları necə Azərbaycan cəmiyyətinə nümunə olaraq sırmağa cəhd göstərirsiniz? Bütün bunlar bir daha onu göstərir ki, Cəmil Həsənin özü də Milli Şuranın, Azərbaycan Xalq Cəbhəsi Partiyasının Əli Kərimli kimi öndə gedən dələduzudur. Daha bundan artıq deyəsi sözümüz yoxdur. Allah ağıl versin. Sağ olun dostlar, hələlik. Əli Kərimlidən bu millətə kömək olmadı, kim onun başına oldu? Elə İlham Əliyev yaxşı.